gün şuraya gelirken 30 ilə yaxın Bakıda İncəsənət Muzeyinin həyətində saxlanılan dahi şəxsiyyətlərimizin üstlərini gətirmişim. Qurbanı Natəvan, Üzeyir Hacıbəyli və Bülbül. Bu yerdə mədəniyyət evi yerləşirdi və Üzeyir bəyin və Bülbülün üstləri bu yerdə qoyulmuşdu. Mənfur düşmən Şuşa mədəniyyət evini dağıdıb və dahi şəxsiyyətlərimizin büstlərini gülləbaran edib. Qurbanı Natəvanın büstünü Heydər Əliyev özü şəxsən açmışdır. 82-ci ilin yay aylarında mən də o vaxt atamla birlikdə buradaydım. Bax, bir qədər bu yerdən aralı bir yerdə Qurbanı Natəvanın büstü qoyulmuşdur. Ermənilər dahi şəxsiyyətlərimizin üstlərini təhkir edəndən sonra bunları əritmək üçün Ermənistana aparmışlar və bunları əridib o ərintini satıb pul əldə etməkdir. Görün, nə qədər insanlar alçaq keyfiyyətli olmalılar ki, tarixi şəxsiyyətlərin xatirəsi olan üzlərini güllərlə vurasan, təhqir edəsən, ondan sonra aparıb bunu əritməyə istəyəsən. Və o vaxt Polad Bülbüloğlu bundan xəbər tutdu və Ulu Öndər Heydər Əliyevə müraciət etmişdir. Və görülmüş tədbirlər nəticəsində bu büstlər ermənilərdən alındı. Bu da açıq deməliyəm, pulla alındı. Satdılar onlar. Necə ki, hər şeyi satıblar ömür boyu. Büstləri də biz pulla almışdıq. Və ona gətirdirdik və İncəsənət Muzeyinin həyətində onlar yerləşdi. Oraya qoyduq. Sonra müxtəlif vaxtlarda mənə bəzi insanlar müraciət etmişlər ki, bəlkə bu büstləri Bakının hər hansı bir yerində qoyaq, orada qolsun, dedim ki, yox. Onları biz ancaq Şuşanı düşməndən azad edəndən sonra Şuşaya gətirib, öz yerlərində qoyacaq. Öz yerlərində də qoyduq.